Salam, hörmətli məktəb izləyiciləri. Bu videoda 11-ci sinif şagirdləri üçün MHM-in Alternateer çunan yeni sınaq topsundan test izahına baxacağıq. Belə ki, bu videoda kitabın 70-ci sınaqdan 13-cü mövzu sınağının izahını təqdim edəcəyəm. 1-ci suala baxaq. Oturacaq 16 sm, perimetri 34 sm olan bərabər yanlış üçbucağın daxilinə çəkilmiş çevrənin radiusunu tapmaq tələb olunur. Fərz edək ki, bu bizim üçbucağımızdır. Bərabər yanlış üçbucaqdır. Əgər bunun oturacağının uzunluğu 16 verilibsə, perimetri də 36-dırsa, deməli digər yan tərəfin uzunluğu 36 - 16 bölünsün 2 e, şəklində olur. Və burdan biz yan tərəfin uzunluğunu 10-10 tapmışıq. Onda bu üçbucağın hündürlüyünü çəksək, bərabər yanlış üçbucaqda hündürlük həm də mediandır. Deməli tərəfinə inir, 8-8 olmaqla iki hissəyə ayırır. Və burada gördüyümüz düzbucaqlı üçbucaqların sayəsində biz hündürlüyün 6 olduğunu da tapırıq fəqarətimdən. İndi isə üçbucuğun daxilinə çəkilmiş çevrən radiusunu tapaq. Bu kiçir dairə, kiçir dairə sahə 2 vurulsun sahə bölünsün perimetr şəklində hesablanır və sahəni tapmaq üçün sahəyə bərabərdir hündürlüyü vurulsun oturacaq bölünsün 2. Yəni 1/2 S üçbucaq bərabərdir belə hesablayacağıq. S bərabərdir 1/2 a h bizdə 1/2 e, var. Hündürlüyü 6-dır, sahə e, oturacağı olsa 16-dır. Bunu ixtisar edib sadələşdirsək 6 * 8 = 48-dir. Deməli nəticə gəldik ki, bizim sahəmiz 48-dir. Sürətdə 48 yazırıq. Məxrəcdə isə perimeter 2S-dir bu arada. 2 * 48. Məxrəcdə isə perimeter, yəni şərtdə verilən 36 qiyməti yazılmalıdır. Bunun ixtisarına isə 2 * 4/3, yəni 3/8 alınır. İndi sualın doğru cavabı A variantı. 3.8 sm. İkinci suala baxaq. E, Deyir ki, verilmiş A çoxluğunun alt çoxluğları neçəsində sadə ədəd ola bilməz? Əgər sadə ədəd ola bilməzsə, deməli bütün dəyərlər mürəkkəb olacaq ya da 1 kimi nə sadə, nə mürəkkəb ədəd olmalıdır. Nə isə sadə ədədə çıxaq. 2 ən kiçik sadə ədəddir. Fə yeganə cüt ədəddir ki, sadədir. 3 isə ən kiçik tək sadə ədəddir. Bunun da çıxaq. 5 də sadədir. Və həmçinin 7-də sadədir. Geri qalıq ədədlərdən 4-ü e, mürəkkəbdir. 1-i isə nə sadə, nə mürəkkəb. Deməli 5 nəədəd qalır və əgər biz yenal çoxluqlar təşkil edəcəysə, məs bu 5 elementin iştiraki ilə ola bilər, başqa element də ola bilməz. Onda bunların maksimal sayı 2 üstə n düsturuna əsasən deyə bilərik ki, 2 üstə 5 bərabərdir 32 olur. Yəni burdakı alt çoxluqların sayı A variantı 32-dir. 3-cü suala baxaq. E, verilmiş ifadənin qiymətini hesablamaq üçün hər növdə biz mötərizələri bax 2 mötərizə hansını tapmayaq. Bu da bizə e, sanki a - b, a + b hasil verilib. Təbii ki, bunun qiyməti a kvadratı - b kvadratı şəklində kvadratda fərqi düsturudur. Bunların hasili necə? 4 üstdə 2 4 üstdə 2 - 1 üstdə 2, yəni o da 1-dir. Və indi bu yeni yazdığımız mötərizənin 4-ün kvadratı plus 1-ə hasildir. Yenə də eyni düsturu tətbiq edəməyə ala bilərik ki, yəni 4^2 - 1 vurulsun 4^2 + 1 yanına da olduğu kimi ifadəni köçürürəm. 4^4 + 1. Bu hasil bizə nəcəb vermiş olacaq? 4^4 - 1-i və bunu da vursaq hər 4^4 + 1-ə bu hasil də bizə verir 4^8 - 1. Ə bunu yazdım. Arında nə var? Çıxılsın 4^8 + 4. İfadənin arında da var idi. Çıxılsın 4^8, 4^8 -+ 4. Və e, burdan da gördüyümüz kimi 4^8-lər gedər, yerə qalar 4 - 1, yəni 3. Onda bu sualın doğru cavabı müsbət 3 olmalıdı. Yəni C variantı doğrudur. Gəlik dördüncü suala. Yenə ifadənin qiymətini tapmalıyıq. Bunun üçün Kök altı ifadəni sadələşdirək. Kök altı 20-nin biz kök altı 4 vur 5 olduğunu bilirik və bunun qiyməti isə 4 kökdən çıxanda 2 kimi çıxır. Onda məsələn 2 kök altı 20-nin qiyməti nədir? 4 kök altı 5-dir. Bunu bildik. Bənzər şəkildə əgər biz kök altı 125-i kökdən çıxarmaq istəsək, bu da olacaq. Deməli, burda yazıram 5 kök altı 125. Bunun qiyməti bərabərdir. 125 nədir özü? 25√5-dir. Ona görə də kökdən 25 kökdən çıxır. Necə çıxacaq? 5 kimi. Çöldə 5 var. 5*5. Kök altında isə sadə 5 qalır. Bunun qiyməti də 25√5-dir. Və son olaraq e, burada da var. 3√45. 45 də 9*5 olduğuna görə 9 da kökdən 3 kimi çıxır. Ona görə 3*3√5, yəni e, bucə 9√5. İndi üç dəyəmi təsadüf gətirib yerə yazıb sadələşdirək. Birincisinin qiyməti oldu 4 kök altı 5. Yazıram bura. 4 kök altı 5. İkincisinin qiyməti 25 kök altı 5, sonuncu isə çıxılsın 9 kök altı 5 olduğuna görə bunu sadələşdirəndə 20 kök altı 5 qalır. Deməli bu sualın doğru cavabı D variantıdır. Keçək 5-ci suala. Verilmiş ifadəni sadələşdirmək lazımdır. Morallı saat tiplərindən birisidir burada. E Deməli, bunu sadələşdirmək istəyiriksə, ilk növbədə sürətdəki ifadəni vuruqlarlayıq. Amma diqqətli olmayaq. İfadəni yəni açıp sadələşdirməkdən əsə, üstdəki ifadə x kvadratcı minus x-ə bir t desək, burada sanki t kvadratı çıxılsın 5dir, minus 6 yazılıb. E Bu şəkildə hesablamalara çalışaq. Yəni buna bir t desək, t kvadratı - 5t - 6 olar və bunun vuruqlara ayrılış şəkildə olacaq. t - 5 Daha doğrusu da t - 6 vuruqlu t + 1. Bu şəkildə. E, və indi t-nin qiymətini yətir verəni yazıram və ifadəni sadələşdirirəm. t-nin qiyməti neçəyə bərabərdir? x kvadratı - x-ə. Yazıram burdan. x kvadratı - x, ardınca -6 var və e, digəri isə x kvadratı - x ardına da +1 var. Məxrəzdəki ifadəni müxtasar məsullarla kvadratda fərqi düsturunu tətbiq etsək, x - 3 x + 3 şəklində vuruqlara ayrılır. Digər ifadə. Bunun qiymətini hesablasaq, bölünsün ocaq tərsinə çevirəndə vurma olur. x + 3 sürətə gedirəm. Sürətdəki x³ + 1 isə məxrəzdə düşür və gələn yəni onu da vuruqlayaraq kublar cəmi düsturunun əsasən isə bunun qiyməti e, bu şəkildə, gördüyünüz şəkildə olur. İndi gəlin ixtisara aparaq. İxtisar etsək bu ifadələr gedər. Sonra x + 3-lər də gedər. Qeri qalan ifadələrdən isə sürətdə nə qalıb? x² - x, -x - 6. Bunu da biz vuruqlara ayıra bilərik də. Onu vuruqlara çaşsaq bu olacaq e, x - 3 ama x + 2 Məxrəcdə isə x - 3 var. Əlavə olaraq burdan da x + 1 qalıb. Sadələşsə x - 3-ə gedər bu dəfə və sürətdə x + 2, məxrəcdə isə x + 1 qalar. Deməli bu sualın doğru cavabı A variantı olar. Gəldik 7-ci suala. Bizə deyilir ki, ABC müsbət tam ədədlərdirsə aşağıdakılardan hərisi həmişə doğrudur. Heç nədə biz bu ifadəni sadələşdirək. Gördüyünüz kimi yazılıb 7A /2 + 8b/2 + c. Daha doğrusu da bərabərdir c-yə. Bir yerdə də salaşdırıq. E, 7a-nın 2-yə nisbəti üzərinə əslində 4b bərabərdir c. Şərtə görə c tam ədəddir. Sonra b tam sayı 4b-də tamdır. Onda avtomatik 7a/2 də tam ədəd olmalı aldı ki, e, yəni bərabərin sol tərəfində tam ədədlərin cəmi olsun, sağda da tam ədəd alınsın. Əks halda ürdə c tam ədəd ola bilmir. Deməli 7/2 tam ədəddirsə, bu sürət məxrəcə tam bölünməlidir. Təbiətlərarıq 7 2-yə bölünmür, çünki 7 təkdir, 2 cütdür. Onda a 2-yə bölünməlidir. a 2-yə bölünürsə, a ədədini 2k şəklində göstərə bilərik. Yəni a ədədi cüt ədəddir. Ona ayrı bir şansı yoxdur, çünki tək ədəd olsa bu ifadə kəsir qalar. Məsələn a-ya 1 versək, bu 3.5-dir. Sonra tam ədəd üzərinə də gələndə, təbii ki, sualın cavabı tam ədəd eləyə bilmir. Çünki bu kəsir kimi qalır. Deməli artıq olmalı idi ki, kəsir yaranmasın və C ədədi də beləcə tam ədədə dağılsın. Keçək 7-ci suala. AB diametri CD vətərinə perpendikulyardır. BK2 verilib, CK4 verilib. AB-nin uzunluğunu tapın. Heç nədə CK-ya baxaq. Biz bilirik ki vətərə perpendikulyar diametr onu yarıya bölür. Yəni bu diametr vətərə perpendikulyar olsa, JK 4 olanda KD də 4 olur. Digər tərəfdən bizə BK-nın qiyməti 2 verilibsə AK vurulsun BK bərabərdir CK vurulsun KD. Bu vətərin xassəsidir. Və buradan biz AK-nın qiymətinin ə, 8 olduğunu tapırıq. Kəsişən vətərlərin xassəsindən bunu tapdıq. Amma bizdən nəyə soruşulur? AB soruşulur. Ona görə də 8 + 2 yazmalıyıq ki, yəni a + kb yazmalıyıq ki, sualın ikinci cavabını alaq. Sualın doğru cavabı D variantıdır, 10 sm. 8-ci suala baxaq, nisbətən çətin, belə deyək, sual tipidir, fərqli sual tipidir. ABC üçbucağında AB 6-ya bərabərdir, BC 4-ə bərabərdir. BM təmbələn və MBC üçbucağının sahəsi 8 olarsa, AB tərəfindən çəkilmiş hündürlüyü tapmaq tələb olunur. Fərz edək ki, belə bir üçbucağımız var və bu üçbucağın tərəflərin, deməli, dediyimiz kimi tərəflərini qeyd edəcək. Bir tərəfi olsun AB 6-dır. BC-nin qiyməti isə 4-dür. Buna görə bizə B-nin medianı çəkilir. Yox, təmbəldən də olsun. B-nin təmbəldən çəkilibsə uşaqlar, şey burdakı isə nisbətlərini bir hesablayaq biz. Biz bilirik ki, AM-in a m-in m j-n nisbəti bərabərdir a b-nin e, b c-yə nisbəti. Bu da 6/4 və ya yəni 2/3 olur. Yəni bura 3x olacaq, bura 2x olacaq. Bunu bildik. Sonra bizə başqa nədir? Bu üçbucağın sahəsi verilib və bizdən tapmaq tələb olunur. E, m b c üçbucağının sahəsi 8 verilib və tapmaq tələb olunur bu təpədən çəkilmiş hündürlüyü. Bu çevradan çəkmiş hündürlüyü biz tapmaq istəyiriksə, ənda biz ilk növbədə bu üçbucağın sahəsini hesablamalıyıq. Sonra da 1/2 ah düsturuna əsasən artıq tərəf var, sahə var, düzdürmü? Hündürlüyü tapa bilərik. İndi bunun sahəsini tapmaq üçün biz kiçik sahədən istifadə edəcəyik. E, bizim dəyərimizdə o məlumat var ki, böyük üçbucağın ABC e, üçbucağının sahəsinin kiçik burada e, ölçüsü verilmiş üçbucaq b m c nisbəti bərabər olacaq. Bunun sahəsini tapırıq. Kiçiyin sahə, böyüyün sahəsini. sahəsini. Fərz edək ki, b tərəfdən çəkildən bir hündürlük var. Buna e, h deyək, böyüyü h deyək ya da h b deyək. Onda bu üçbucağın sahəsi olacaq 1/2 vurulsun a, yəni oturacaq burada olur 5x vurulsun h. Bu da b tərəfsindən deyək çəkilib. E, və digər tərəfdən də uşağı E, biz bilirik kiçik üçbucağın sahəsi kiçik üçbucağın e, hündürlüyünə böyük bucağın hündürlüyü, kiçisi də eynidir. Kiçisi də b tərəfindən a cə tərəfinə çəkilib. Ona görə də bunun sahəsini soranda 1/2 vurulsun. Oturacağı uzunluğu 2x-dir vurulsun. Deməli h b, bu da h b olur. Və bunların ixtisarından 1/2-lər gedir, x-lər gedir, h b-lər gedir. Sadcəcə 1/5 qalır. Və şərtə görə e, kiçik üçbucağın sahəsi 8-dir. Onda böyük üçbucağın sahəsi də 20 olur. Təəssüfdən belə alırıq. Daha böyük üçbucağın sahəsi 20-dir. İndi gəldik sualımıza. Bizdən tapmaq tələb olunur. Bax burdakı hündürlük buna da bir AK hündürlüyü deyək. AK hündürlüyünü tapmaq üçün isə biz üçbucağın sahə düsturunu tətbiq edəcəyik. 1/2 tərəf BC-dir. Vrolsun AK bərabərdir. Şərtlərə görə bu sahə 20-yə bərabər olacaq. E, yəni 1/2 vrolsun 4 vrolsun AK = 20-yə sağalaşdırsaq AK = 10. Deməli bu sualın doğru cavabı da 10 sm olmalımış. B variantı doğrudur. Gəldik 9-cu suala. Deyir ki, tənliyin əc şəreli kökünün olması üçün m hansı aralıqda olmalıdı? Tənlinin biri var ki, kökləri əks sərdlərdir desin. Onda biz fokuslanacağıq bu hissəyə. Vetrəmə görə ə e, bunun baş həmsalı nisbəti 0-a bərabər olmalıdır. Amma bizə əks işarəlidir. Yəni kökün birisi e, müsbət olsun, kökün digəri isə mənfi olsun. E, bir kök müsbət, digər kök mənfidirsə, bunların hasili nə olacaq? Mənfi olacaq. Yəni Viet teoreminə görə biz qənaətə gəlirik ki, Viet teoreminə görə e, bunun kökləri hasili x1 * x2 = n + 3 Yəni j bölünsün adı da, bölünsün nə m - 4-ə. Və bunun qiyməti nə olmalıdır? Kiçik olmalıdır 0-dan. Niyə? Çünki əgər ədədin biri müsbət, digər mənfi isə hasillər də nə olacaq? Mənfi olacaq təbii ki. E, bu bərabərsizliyi eləmək lazımdır. Köklər tapmaq istəsək, birinci üçün kök deməli -3 e, olur. Birinci üçün -3 üç olur. E, Məxrəc üçün isə müsbət 4 olur. İntervallar sözünü tətbiq edəndə bu aralıqda mənfi, bunlarda müsbət olduğunu görürük və ə e, nəhayət sualımıza cavab tapa bilərik ki -3 müsbət 4 arası bu sualı ödəyir. 3-lə 4-ə bilməz çünki kiçidir 0 deyib, kiçiyi bərabərdir demir. Deməli bu sualın doğru cavabı E variantıdır. 10-cu suala baxaq. E, düzgün altıbucuğun kiçik diaqonalı 4 kök3 olarsa, onun perimetrini tapın. Biz bilirik ki düzgün altıbucuğun tərəfi a-dısə, diaqonaları a, a kök3 və böyük diaqonalı da 2a olur. E, Perimetri də 6a-ya bərabərdir. Təbii ki, indi tərəfin diagonalının birini 4*6=3 veribsə, kiçik e, diagonal 4*3dır. Sonda tərəfin qiyməti 4'dür. Perimetri də 6*4, yəni 24 sm olar. Sonda doğru cavabı C variantıdır. 11-ci suala baxaq. Aynəli sistemində A1 verilib, D verilib və A7 soruşulur. A7-nin qiymətinin A1+ 6 D olduğunu biz bilirik və B variantında 10 + 6 * 0.5 yazacağıq bura. Bunda qiyməti 10 + 3 və yaxud da ki 13 edir. Onda sualın doğru cavabı D variantıdır. Keçəninə və suala. Ə e, verilmiş şəkillə əsasən, deməli bucaqlar verilib D-yəc, yəni burdakı alfa soruşulur. Ha, hə, bu şərtdə bir nə çatışmazlığı var idi. Daha doğrusu, şəkildə düşmüm indi. Bu iki tərəf dövrünə bərabər idi. Deməli, deyirdi ki, bir də həmçinin DC = EC-yə. Bu şərt də verilməli idi. İndi biz nəincə? Birinci üçbucaq ABC-dən C bucağını təyin edəcək. C bucağının dərəcə ölçüsü bərabərdir 180 - 60 ilə 70-nin cəmi və buradan artıq ki, C bucağının dərəcə ölçüsü 50 dərəcədir. C 50dsa, biz bura 50 qeyd ediriksə və e, kiçik D açısı bucağı da bərabər yanlı olduğu şərtdə verilibsə, onda bu iki bucağın dərəcə ölçüləri bir-birinə bərabərdir. Yəni ikisi də alfadır. Onda bura 2 alfa deyirik. Üzəni yəhsin C bucağı, yəni 50 dərəcə bərabərdir üçcənin daxili bucaqlarının cəmi olan 180-ə. İç açının qiyməti nə çevir 130 dərəcədir. Onda α-nın qiyməti də 65 dərəcədir. Deməli bu sualın doğru cavabı B variantıdır. Gəldik 13-cü suala. Bərabərsizlikdən yəni, x-in tam qiymətlərinin cəmini tapmaq tələb olunur. E, bu bərabərsizliyi yəni, həll etmək üçün məxrəcə diqqət edirik. Məxrəc görək ki müsbət bir ədəddir, yəni modul ifadədə müsbətdir. Bunu rahatlıqla ata bilərik. Amma bir şərt var ki, x - 2 0-dan fərqli olmalıdır və x fərqli olmalıdır ikidən bu şərt daxilində e, misalımız eldir. Sürətdəki ifadəni vuruqlayırıqsa x - 1 x - 5 olacaq. 2 = 0 bərabərsizliyin şərsi dəyişmədi çünki ə, aşağıdakı mənfi ədədi 60-ıq e, və bu daha doğrusu müsbət ədəd atmışıq və bunun bərabərsizliyə heç bir təsiri olmur. Deməli köklər müsbət 1-nə müsbət 5-dir. İntervallar üzrə onu tətbiq eləsək ə müsbət 1-dən müsbət 5 aralığında mənfi qiymət alacaq, geri qalan hallarda isə müsbətdir. Mənfi 1-lə mən, müsbət 1-lə müsbət 5 daxildir. Niyə daxildir? Çünki kiçik bərabərdir deyib. Onda 1, 5 bunun hədlər aralığı olardı, lakin bir məqam var. 2-ni burdan çıxarmalıyıq. Onda deməli bizim cavabımız olacaq, kökləri saymaq istəsək, köklərin nə edib cəmini, düzdürmü? Daha doğrusu, beravəslərin tam qiymətlərinin cəmi. 1 + 2 + 3 + 4 + 5 yazardıq, amma dediyim kimi 2-ni burdan çıxarmalıyıq. 2-ni atsaq geri qalan cəminin qiyməti 12-ə bərabərdir ki, bu sualın doğru cavab variantı da C variantı olur. Növbəti suala keçək. Ədədi silsilədə ilk 9 əddin cəmi 63 olarsa 5-ci ədədi tapın. Yəni S9-un qiyməti deyil bizə. S9 = a1 + a9 / 2 * 9 kimi hesablanır. Əbiz verir ki bu iki ifadəyə baxın. İndekslər arasında da 1-dən 9. İndekslər arasında da ortası nə şey edir? 5. Deməli bütün vaxt buradaördüyümüz ifadənin qiyməti A5-ə bərabərdir və A5-in 9 misli bizim sualımızın cavabı olacaq. A5-in 9 misli. Eee Şərtdə də deyir ki, bu cəm 63-dür. Onda sonuncu bərabərliyə əsasən biz A5-in qiymətini təyin edə bilərik. A5 = 63 / 9, yəni 7. Deməli, sualımıza doğru cavabı 7-dir. Gəldik 15-ci suala. Fizika və Kimya dair nələrini yazın? 170 şahiddən 190-ı fizika, 130-u kimya dairnəyə düşüb. Neçə şahid hər ikidəni yazılıb? Burada çoxluqlarda cəm qaydası tətbiq olunur. Yəni A və B çoxluqların birləşməsi N-dən sayı bərabər olacaq A çoxluğunun N-dən sayı ilə B çoxluğunun N-də sayı cəminin nə ilə fərqi? Deməli, bunların kəsişməsi ilə fərqinə bərabərdir. Bunu yazdıqdan sonra müvafiq qiymətləri yəna yazaq. 270 ümumi şaired var və 191 dərnəyə gedir. 130-u digər dərnəyə gedir. Neçə nəfər hər iki dərnəyə yazılıb? və təbi əlbəttə bunu biz bilmirik. Bunu x qəbiləcəyik və x-i hesablayacağıq. E, X-in qiyməti də bərabər olacaq. Deməli bu nəçədir? 320 - 270 və burdan cavabın 50 olduğunu tapırıq. X = 50. Yəni 50 nəfər hər kədənə yazılıb. Bunu da cavablamış olduq. 50. Gəlin növbəti suala. Deyir ki, bir dənə fərq verilib. Bu fərq ABC ədədinə neçə dəfə böyüdü? Bunu bilmək üçün ABC ABC-dən çıxmaq biz ABC-ni. Necə çıxırıq? Gəlin yəni, əsas lap 66-a çıxaq. ABC ABC. Bundan çıxsaq ABC üç rəqəmli ədədini geriyə qala 0 0 0, 0 burada da ABC. Gördüyünüz kimi bu ədəd, adımız e, sonda addamız bu ədədin qiyməti eee A B C də də vurulsun 1000-ə bərabərdir. Yəni bu ədəd, baxın, aldığımız yekun da almış bu ədəd. A B C dəndən neçə dəfə böyüdü? Təbii ki 1000 dəfə böyüdü. Deməli bu sualın doğru cavabı da 1000 olmalıdır. Ee, i̇ndi isə keçək növbəti suala. 17-ci sual. Tənliyi həllləmək lazımdır. Bu tənliyi vuruqlara ayırıb həll edəcəyik. Amma bir məqama diqqət demək lazımdır. İndi onu deyəcəyəm. İlk başta bu tənliyin burada müsbət 5 qiymət köküdür. Burada -5 köküdür. Burda isə müsbət eç köküdür. Yəni hər bir vurğu 0-a bərabərleyib bu qiymətləri alacağıq. Amma dəyişənin mümkün qiymətlər çoxluğunun nəzərində biz görürük ki, 3-nə 5 burada ödür kök altında, amma -5 yazsaq kök altında nə olacaq? Mənfi -8 çıxılsın 3 olar. Bu da kök altında -11-dir ki, belə bir ifadə yazmaq olmaz. Yəni bu yazılış doğru deyil. Ona görə də 95 bizim tənliyin kökü ola bilmir. Yəni 5-dən 3-üncüsü 8-dir. Sualların doğru cavabı 8-dir. Gəldik 18-ci suala. E, çevrən, deməli, a və b katetlər verilib. Hipotenuzu biz buradan tapa bilərik. Bir də ik. Hə, şəkldə əsasən çevrənin uzunluğunu tapmaq lazımdır. Çevrənin uzunluğu nəyə bərabərdir? L = 2πr belə ofdadəki p dəyə, düzdürmü? İndi bu üçbucağı görürsünüz, bu düzbucaqlı üçbucaqdır. Səbəb? Səbəb odur ki, e, burada daxilə çəkilmiş bucaq gəlir e, diametrə söykənir. Diametrə söykənən daxilə çəkilmiş bucaq da məsəl 90 dərəcəli bir bucaqdır. Deməli bu üçbucaq düzbucaqlı üçbucaqdır və katetlərin qiyməti 6 8 isə hipotenuzun qiyməti hipotenuz da burada gördünüz kimi diametr, d deyil diametrinin kvadratı demə bərabərdir katetlərin kvadratları cəminə və buradan biz nəticəyə gələcəyik ki d kvadratı bərabərdir 6 in kvadratı + 8 in kvadratı. Yəni d kvadratı 100d isə d-nin qiyməti 10dur. Yəni diametrinin uzunluğu 10a bərabərdir. Onda l bərabərdir p d düsturunu tətbiq etsək d-ni yerinə də 10 yazırıq və 30 p alınır. Əhəşət də p-nin nə olduğu verilibsə 30 p-nə demən 10 p Və şərhdə də bunun 3 e, olduğu verilib deyə biz onu bir başa, yəni bir baş yazdım. Yəni demə 3 yazsağ da cavab olacaq 30 santimetr falan da yoxdur, yəni 30. Bu kollaşdırılır. Sənin doğru cavabı 30dur. Ətraflı yazılı cavab tələb edən tapşırıqlara baxaq indi. E, ABC üçbucağında CK bərabərdir BK-ya. Demə elə çıxır ki, AK nədir? Mediandır. Digər tərəfdən A-ya -yə bərabərdir yeceyi. Demə bu nədir? Bu da mediandır. 2 dənə median çəkilib və indi deyir ki, OK parçasının da OE parçasının cəmi 7-dir. Biz bilirik ki, OK parçası AK-nın 1/3-dür. AK, AK-nın 1/3 hissəsidir. Və həmçinin bilirik ki, OE parçası da nəyin 1/3-ü bir olacaq? Ee, BY parçasını və biz eğer bu parçaları toplasaq, bərabərləyin sol tərəfini toplasaq, OK + OY cəmi, sağ tərəfində isə 1/3 AK + BY cəminə almış oluruq ki, bərabərləyin sol tərəfi 7, sağ tərəfi isə 1/3 AK + BY-dir. Onda biz B nəticəyə gələcəyi ki, bərabərləyin sağ tərəfindəki ifadənin qiyməti bərabər olarac 21-ə. Yəni sualın doğru cavabı 21 sm də veriləndinə görə 21 yazırıq, doğru cavab 21-dir. Deməli 20-ci suala baxaq. İlk n əddin cəmi bu şəkildə göstərilən ardıcılığın 4-cü əddin tapın. Biz bilirik ki, Sn nəyə bərabərdir? Bunu hesablayaq. Sn bərabərdir. 4-cü əddi tapmaq istəyirsə bizdən a4 soruşulur uşaqlar. a4 S4 çıxılsın, də S4 - S3-dür. İndi S4-nəscə çıxırıqsa S4-ün qiyməti bərabərdir 3 üstü 4 - 1, yəni 81 - 1 = 80. Digərinin qiyməti isə S3 isə 3 üstü 3 - 1 bərabərdir 27 - 1 = 26 və bunları bir-birindən çıxsaq əyr sualımızın cavabı olacaq. 54. Demə doğru cavab 54. 21-in sağa baxaq. Murad bağda əkmək üçün mağazadan biri 4 manattan, civas 3 manattan alma və 5 manattan əri tincə aldı. Alınan hər bir meyvə tincdən isə 32-dən çox, 42-dən azdır və onları 5-5 və 7-7 dənə şəklində bağlama olur. Murad tincləri cəmi nə qədər alır? Bunları 5-5, 7-7 qruplaşdıra bilirsə, 5 ilə 7-nin ərbobu tapılmalıdır burada beş niyyətində qovda bizə verəcək. Deməli 5 və 7 elə deyil. 35-i vermiş olar və biz 1 2 32-dən çox 42-dən az sələt məs 35 dənə tink alıb hər növdən. Deməli 4 vurulsun 35. Bu nəyin puldur? Glasın puldur. Üzərinə gəlsin 3 vurulsun 35 almanın puldur. Üzərinə gəlsin 5 vurulsun 35. Bu da əriyin puldur. Və hər birinin tərkibində 35 orta vurulur. Deyə biz bunu mütərizə xaricinə çıxarsaq, yaza vərərik ki 35 vurulsun 4 + 3 + 5. Yəni 12 vur 35. Bahası da bizə ə, deməli 420 vermiş olur. Yəni 420 manat pul xərclənib. 23-cü suala baxaq. Uzunluğu 80 santimetr on. Deməli, vətər çevrənin mərkəzindən 20 santimetr məsafədədir. Çevrənin radiusu neçə santimetrdir? Gəl bu şəkli çəkək. E, Bura olsun bizim vətərimiz. Əgər vətər çevrənin mərkəzindən 20 santimetr məsafədədirsə, onda bəyinə gəlməli ki biz 20 Məsafə deyəndə də uşaqlar, burada söhbət gedir perpendikulyar düz xətt parçasından. Və bu perpendikulyarsa sanki bir növ vətərə perpendikulyarlar radius və ya diameter rolunu oynayır. Bu da bizə 12 vətəri 2 bərabər C bölür. Vətərin uzunluğu 30dursa, hazırda 15 15 olmaqla 2 bərabər isə bölündü. Və biz radius tapmaq üçün bura düz xəçirik. Gördünüz kimi ə e, bərabər e, daha düzbucaqlı üçbucaqdır və bu düzbucaqlı üçcənin katetləri biri 15, digəri 20 isə burdan hipotenuz tapmayaq. r er kvadratı bərabərdir 20-nin kvadratı + 15-in kvadratı. E, burdan da rahatlıqla r er kvadratı 625 və r-in də 25 olduğunu tapa bilərik. Deməli r-in qiyməti nəçədir? 25-dir. Radius 25 sm. Santimetr santimetrdir santimetr bu arada. Gəldi 23-cü suala. E, bizə deyir ki, kvadratın Kvadrat tənliyin kökləri e, x1, x2 olarsa, verilmiş ifadənin qiymətini tapın. E, Şular x1x2 hasilinə nəyə bərabərdir? Bax, çevrilmiş kvadrat tənlik verilmiş. Burada baş həmsal vahidə bərabərdir. Ona görə də bu 1-ə bərabərdir. Köklərin cəmi isə əks işarə ilə e, ikinci ədəd nümsalını, yəni mənfi yox, müsbət 7-yə bərabərdir. Deməli sualın cavabı nədir? Müsbət 7-nin 1-idir. Gəldik 24-cü suala. Şəkildəki e, qrafikdə meyvə və su qarışımı göstərilib. Bu qrafik birinci təhlildir. Görürsünüz ki, su burdadır, x-ə bərabər olanda meyvənin kütləsi 2x-ə bərabərdir. Demək ki, meyvə 2 qat çox əlavə olunur da e, sudan. Deməli 309 qram meyvə və su qarışımı əldə etmək istəyirik. Sonda biz 2x qədər meyvə tökəndə x qədər su tökürük və 309 qram qarışıq alınır. Onda 3x bərabərdir 309-a və x bərabərdir, yəni Qarşımdakı suyun miqdarı bərabərdir 103 qram. E, amma bizə nə lazımdır? Meyvə. Nə qədər meyvə tələb olunur? Onda biz 2x tapmağa. 2x-in qiyməti 206 qramdır. Yəni sualın doğru cavabı 206 qram olmalıdır. Və 25-ci sualımıza keçək. Tərəflərin uzunluqları verilən fiqurun perimetrinə tap. Dəh fiqurun tərəflərin uzunluğu verilib. Perimetr soruşanda nəyi tapacağıq biz? Bax bu parça İndi birazdan göstərəm. Hələ ki qiymətlər təyin edilə. Əgər burdakı hissə qiyməti, yəni x-ə bərabərdirsə, onda bu hissə də x-ə bərabərdir. Çünki burada gördüyünüz kimi uşaqlı 2-nə ki, yəni, düzbucaqlı verilib də ona görə. İndi şəkil biraz əyri düşüb, amma bu hissə düzbucaqlıdır. Deməli, həmçinin burada xdir. Mətbə bu fiqur nə almış oldu? Kvadrat. Sonra bura xdir dedik. İndi gəlin bu parçaya baxaq. Bu parça özünün uzunluğu 2x-dir. Ama bu listesi x olup diye kalan yarısı da x olmalıdır. O da x olmalıdır. Demek ki bunu da x deyirik. Hemçinin bu 3y burası da 3y'dir. Perimetre takmak istediyse e, sol tarafta x plus 3y var. Sağ tarafta da e, x plus 3y var. Aşağıda 2x var. Yukarıda ise x ve burada da x var. Toplayanda da 2x ilerir. Sayladırsak neçədən x var? Deməli y-dən sayı 6y-dir. x-dən sayı isə 1 2 Tam 6 dənə də y var. Deməli 6y + 6x + 6y bizim sualımızın doğru cavabıdır. Beləliklə bütün sualların zəhnə sərgilə məşğul olduq. Qaranlıq bir məqam olarsa şərhlər bölməsində də yazıb soruşa bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.